yazmışam ve xahiş eləmişam. Siz mətbuat şurasısınız. Yani 3 dəfə zəng eləyib danışa bilmişsiniz. Bəli. O da böyük şeydir. Deyirəm ki siz mətbuat şurasısınız, elə mi? Bəli. Bu ölkədə Əvəz Zeynalabdin adında jurnalist var mı? Var. Ölkə ictimaiyyətini tanıyır. Çox yaxşı tanıyır. Xahiş eləyim. Mən fikrimi tamamlayayım. Buyurun. Mətbuat şurasının Əvəz Zeynalı ilə bağlı mən müraciət eləmişim ki mövqeyici bildirir. Əvəz Zeynalı cinayətkarsa deyin cinayətkardır. Qanunsuz həbs olunubsa qanunsuz həbs olunub. Və digər hallar varsa deyin, amma deyin. Mən demirəm əvəzini deyirəm. Sifariş gözləyirlər axı. Mən deyirəm ki, əvəz Zeynalı, o necə mətbuat şurasıdır Azərbaycanda? Mətbuat şurasını quranlar, mətbuat şurasından bəhbəhlə danışanlar. O necə mətbuat şurasıdır? Xural TV-nin rəhbəri, Azərbaycanda ən çox baxış sayı olan, Azərbaycanda ən çox ictimai fikrə təsir edən jurnalist Əvəz Zeynalı həbs olunub. Siz mövqe bildirmişsiniz. Bildirin də mövqeyizi. Nə deyirsiniz, necə yanaşırsınız, nə bəyanat verirsiniz, nə adlandırırsınız, amma mövqeyiz olsun. Mövqeyiz olsun. Bu hallar onu göstərir ki, o mətbuat şurası yalandır. Real fəaliyyətlə məşğul deyil. Real fəaliyyətlə məşğul olsa, Əvəz Zeynalı ilə bağlı indiyə kimi biz oradan münasibət mövqe ala bilməmişik. Niyə? Nə oldu bu iki ayda jurnalistlərin o bir də baş idarəsi bu məsələyə münasibət bildirəmədi. Belə-belə problemlər var. Gözləyirlər də sifarişlə ki, hə, biz bunu bilirsiniz necədir? Biz bəyanat verə bilmərik. Nə üçün verə bilməzsiniz? Çünki o bəyanat verilən zaman yuxarıdakı sifarişçilərin xətrinə dəyə bilər. Rəşad Məcidi ora gətirib qoyan adamlar deyirlər ki, bilirsən nə var? Sən necə başlamışsan işə? Sən necə başlayırsan işə? Sən necə bizim sözümüzün üstünə söz gətirirsən? Necə gətirə bilərsən? Bizdə nə cürdür? Fikrət Bey, bizim o necə deyərlər, o bəlamız da ondadır ki, heç kəs öz yerinə seçkilər yolu ilə gəlmir, onları təyin eləyirlər. Bu seçki məsələsi var. Və təyin elədikləri üçün də hamı öz yerindən qorxur ki, mən kiməsə görə bu yeri itirməyim. Bu seçki məsələsi yoxdur. Demək bu bizdə bu ictimai şuralar var da, dövlət idarələrində, nazirlik komitələrdə, icra hakimiyyətlərində və s. Demək, burada bir nəfər var. İndi mən onun adını demişəm çoxdur. İstəmirəm də indi qanun təzdən qaraldım. 14 yerdə, 13 yerdə İctimai Şurada var. Onun da yarısından çoxunda İctimai Şura sədridir. Adam necə 14 yerdə olmalıdır? Ay məladır. Bəli, demək, bəli. Özdə bir dəfə desin, kim ilmə... Ştatla üzə duranlar deyirlər. Elə bir ştatla İctimai Şura üzvləri var. Elə də var. Demək, hə. Demək, bir dəfə də mənə dedilər ki, bəs deyib ki, mən seçilmişəm. Yoxdaq vətəndaş cəmiyyəti üstü. Vətəndaş cəmiyyətin üstü olsa, real vətəndaş cəmiyyətin üstündən danışırıq. Bir nəfər 14 yeri seçilə bilər. Özü-özü açıb tökürsüyor deyə. Bu öz əməllərindən. Qaldı ki, Mətbuat Şurasından bağlı məlaqəm deyib. Mətbuat Şurasının fərdi qaydada bir çox üzvlərindən mən görüşmüşəm. Onlar sağ olsunlar. Fərdi qaydada atırlar. Əvəz Zeynalın müdafiəsindən bağlı cənab prezidentin müraciət imzaları var. Son gedən 7 nəfər özdə ölkənin dəyərli insanlar müraciətləri var. Amma deyirəm, əzizim, bunun mətbuat şurası formasında rəsmi olaraq nə olacaq? Qurum adından eləmək istəmirlər. Qurum adından eləmək istəmirlər. Amma nə dəxli var ki? Yox, həmin... siz bir jurnalisti bizə yiyə dura bilmirsinizsə, yox, mən... sahib çıxa bilmirsinizsə, sizin o necə deyərlər, yox, şura, mərkəz, kimə lazım? Mən sizdən fərqli olaraq başqa şey deyirəm. Mən deyirəm ki, siz Əvəz Zeynallıya nə deyirsiniz deyin, cinayətkar adlandırın, ya qanunsuz həbs olunub, qanun həbs olunub, nə qoysu qoyun, amma mövqeyizi qoyun orduya. Narahatdırlar axı. Onu çox bu. Bilmirlər də o şey deyənə, qeyri-müəyyənlik onları qərar verməyə. Çətinlik çəkirlər, qeyri-müəyyənlikdir. Bilmirlər axı ki, sabah Əvəz Zeynalı birdən çıxar, birdən, siz bilirsiniz də, 2011-ci ildə Vidadə İsayev deyilən icra başçısı var Bərdənin. Onun adından ərizə daxil olubdu güyə Mətbuat Şurasına, Əflatun Amaşov olduğu dövrdə. Onun adından məktub daxil olubdu ki, bəs Əvəz Zeynalı mənim haqqımda belə yazıb şərəf, ləyaqət filan. Həmin o məsələni də Əvəz Zeynalının həbsində epizodlar kimi daxil eləmişlər işin içinə. Və illər sonra Əvəz Zeynalı azadlıqda olanda təsadüfən Vidadə İsayevlə üz-üzə gəlir və soruşur ki, deyir ki, siz nə üçün belə bir şeyi ərizə yazdınız? Mən sizi tanımıram ümumiyyətlə. Nə üçün yazmışsınız? O zaman andaman eləyir, and içir, öz övladlarının canına and içir ki, mən ümumiyyətlə elə bir ərizə yazmamışam. O zaman Mətbuat Şurasında o ərizələr necə gedib çıxmışdı?
Düzdür mü? Buradan görünür ki sifariş var. Sifariş olan da. Məsələn, deyirlər ki, qətiyyən ha, tutaq ki, mən bilirəm ki, bir çox YouTube kanalları var, onlara Əvəz Zeynalı həbs olunanda xəbərdarlıq olundu ki, çox da belə, necə deyərlər, çox da havaya girməyin də, siz Əvəz Zeynalı haqqında danışa bilməzsiniz. Və mən YouTube kanallarından, gözlədiyim bir çox kanallardan o münasibəti gördüm ki, Əvəz Zeynalının adını necə ehtiyatla çəkirlər, necə qorxa-qorxa deyirlər. O cümlədən də jurnalist birlikləri, mətbuat şurasına daxil olmaqla. Yoxsa ki, mən əgər müstəqiləmsə və mənim ölkəmin tanınmış bir jurnalisti bugün həbsdədirsə saxta ittihamlarla, ən azından mən 3 cümlədən ibarət bir açıqlama verməliyəm, düzdür mü? Hı. Bunu laf verəndə də soruşa bilərəm ki, siz neytral tərəfsiz Fikrət müəllim. Sizi bir neytral tərəf kimi dəvət eləyərəm iclasların birinə, Mətbuat Şurasının və soruşa bilərəm ki, iş necə gedir? Vəkili var, vəkilini dəvət eləyə bilərəm. Baba, məsələni araşdıra bilərəm. Baba, yaxşı bir məsələ gəlçirdiniz. Demək, Mətbuat Şurasında insan hüquqlarına bağlı nəm qanun hərəkətlərinə, orada komitələr, qruplar yaradılır. Cənab Mətbuat Şurası, hamımız opşum, ümumilikdə hamıza müraciət edirlər. Mən həmin o işçi qruplarında iştirak eləmək istəyirəm, hüquq müdafiəçiləri olaraq. Təşkilat rəhbəri olaraq. Xahiş edirəm, bunu nəzərə alasınız. Bu qədər.